Bətinlərdə istədiyimizi müəyyən bir vaxt ərzində saxlayırıq. Sonra sizi oradan uşaq kimi çıxardırıq ki, yetkinlik çağına yetişəsiniz. Sizdən kimisi yetkinlik yaşına çatmamış vəfat edir, kimisi də ömrünün ən rəzalətli dövrünə çatdırılır ki, vaxtı ilə bildiyi şeyləri unutsun. Sən yeryüzünü cansız görürsən. Biz ona yağmur endirdiyimiz zaman o hərəkətə gəlib qabarır və cürbəcür gözəl bitkilər bitirir. Bunun səbəbi Allahın haqq olmasındadır. O, ölüləri dirildir və hər şeyə qadirdir. Həmin saat gələcəkdir. Ona heç bir şəkk şübhə yoxdur. Və Allah qəbirlərdə olanları dirildəcəkdir. İnsanlar içərisində eləsi də vardır ki, heç bir biliyi, doğru yol göstəricisi və nur saçan bir kitabı olmadan Allah haqqında mübahisə edir. O, başını təkəbbürlə oyan bu yana çevirir ki, insanları Allahın yolundan saptırsın. O, bu dünyada rüsvay olacaq, qiyamət günü isə biz ona cəhənnəm məşəqqətini nəsib edəcəyik. Ona deyiləcəkdir, bu, əvvəllər öz törətdiyin əməllərin əvəzidir, yoxsa Allah qullarına əsla zülm edən deyildir. İnsanlardan eləsi də vardır ki, Allaha şübhə ilə ibadət edir. Əgər ona bir xeyir çatsa, onunla rahatlıq tapar. Yox, əgər başına bir iş gəlsə, üz döndərib küfrə qaydar. O adam dünyanı da itirər, ahirəti də. Gerçək zərər də elə budur. O, Allahı tərk edərək özünə nə zərər, nə də xeyir verə bilməyənə yalvarır. Dərin azğınlıq da elə budur. Həm də zərəri xeyrindən daha yaxın olana yalvarır. O, nə pis köməkçi, nə pis yoldaşdır. Allah iman gətirib yaxşı işlər görənləri ağacları altından çaylar axan cənnət bağlarına daxil edəcək. Şübhəsiz ki, Allah istədiyini edər. Kim ki, dünyada və ahirətdə Allahın Peyğəmbərinə kömək göstərməyəcəyi gümanındadırsa, qoy evinin tavanına bir ip salıb boynuna keçirsin, sonra da ayağını yerdən üssün və görsün ki, onun bu hiləsi, qəzəbinə səbəb olduğu Allahın bu köməyinə mane ola bilərmi? Beləcə, biz Qur'anı açıq aydın ayələr kimi nazil etdik. Allah istədiyi kəsi doğru yola yönəldir. Şübhəsiz ki, qiyamət günü Allah möminlər, yəhudilər, sabilər, xaçpərəslər, atəşpərəslər və müşriklər arasında hökm verəcəkdir. Həqiqətən Allah hər şeyə şahiddir. Məyər göylərdə və yerdə olanların, günəşin, ayın, ulduzların, dağların, ağacların, heyvanların və insanların xeyli hissəsinin Allaha səcdə etdiyini görmürsənmi? Onların əksəriyyəti isə əzab çəkməyə layiq olanlardır. Allahın alçaltdığı kimsiyə heç kəs hörmət qoymaz. Həqiqətən Allah istədiyini edər. Onlar öz Rəbbi barəsində höcətləşən iki dəstədir. Kafirlər üçün oddan paltar biçiləcək, başlarına da qaynar su töküləcəkdir. Bununla onların bətinlərindəki və dərisi ərdiləcəkdir. Onlar üçün dəmir toppuzlar da hazırlanmışdır. Onlar hər dəfə oradan çıxmaq
qəmdən qurtarmaq istədikdə, yenidən oraya qaytarılacaq və onlara dadın odun əzabını deyiləcəkdir. Həqiqətən də Allah iman gətirib yaxşı işlər görənləri ağacları altından çaylar axan cənnət bağlarına daxil edəcəkdir. Onlar orada qızıl bilərziklərlə və incilərlə bəzədiləcək, libasları da ipəkdən olacaqdır. Onlar gözəl kəlamlar